Mən araşdırması kimi bir çox ölkələrin multikulturalizm modeli haqqında məlumatlarla tanış olmuşam. Bu istiqamətdə araşdırmalarımı davam etdirdikcə, Azərbaycan haqqında xeyli maraqlı məlumatlara rast gəldim. Gördüm ki, dünyada ən çox nümunə göstərilən multikulturalizm modeli Azərbaycandadır. Bu səbəbdən də Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin təşkilatçılığı ilə keçirilən 10-cu Beynəlxalq Multikulturalizm Qış Məktəbi layihəsinə qoşulma qərarına gəldim.